Avropa Şurası Parlament Assambleyası'nın kış sesiyası yekunlaşıb. Son iclas günü 44 günlük müharibədən sonra Cənubi Qafqazda yeni reallıqların yarandığı, Avropa Şurasında da bu reallıqların nəzərə alınmasının zəruriliyi vurğulanıb. Rusiya nümayəndə heyətinin üzvü Leonid Slutski, qurumun monitoring komitəsinin məruzəsində ölkəmizlə, eləcə də başa çatmış münaqişə ilə bağlı bəzi qərəzli müddualara etiraz edib. Mən bu mətnin Azərbaycana dair hissəsində açıq-aşkar bir tərəfli yanaşma görürəm. Qətnamə layihəsinin Qarabağ məsələsinə həsr edilmiş 3-cü paraqrafı reallığı əks etdirmir. Rusiya prezidenti Vladimir Putin Qarabağ münaqişəsinin həllində aktiv iştirak edib. Mən fürsətdən istifadə edib prezident İlham Əliyevi bir qədər öncə qeyd etdiyi 60 illik yubileyi münasibətilə təbrik edirəm. İlham Əliyev ölkəsinin Avropa Şurasının standartlarına uyğun olması üçün bütün lazımi addımları atır. Biz çalışmalıyıq ki, monitoring prosedurları ölkələri bu təşkilatdan ayırmasın. Əksinə, onların daha da inkişaf edərək yüksək standartlara çatmasına şərait yaratsın.